Bir dənə alimdən danışım sizə. Bu örnəklər təsir edir adama. Şeyh Həsən Əli İsfahani deyir ki, mən Kərbəlaya istəyirəm gedim, amma Məhərrəm ayıdır, dedim 10 günü qalım, sonra gedərəm. Deyir, getdim, bir əyalətdə qalırdım. Da yerlərin adını çəkmirəm, uzun çəkir bu, təfsilatı ilə danışmıram. 10 günü də deyir, Məhərrəmin birindən onunla oruç tutardım. Aşura günü məkruhdur deyə, deyir, elə bir az su içərdim ki, oruc olmayayım. Amma heç o gün də çox yemək yeməzdim ki, oruc olmayayım. Amma 19 günü tutardım. Deyir, həmin bu yerdə ki, mən qalırdım, eşitdim ki, orada böyük bir alim yaşayır, Seyid Cəfər Qəzvini. Deyir, dedim ki, gedim bir bunu ziyarət edeyim. Bu özü də alimdir, o da arifdir. Deyir, gedim onun huzuruna onu ziyarət edeyim. Məhərrənin 8-ci günü idi, elə orucu idim, gəldim, ünvanını tapdım, qapısını döydüm, açdılar, keçdim həyətə, gördüm ki, dəstəmaz alır. Oğuzun yanında. Deyir, salam verdim, mənə baxdı, biraz fikirə getdi, dərin baxdı mənə. Əleykəs salam dedi. Deyir, dedim ki, görüşməyə gəlmişəm hüzurunuza. Dedi ki, get sabah gələrsən. Deyir, dedim, yox, vaxt çox almaq istəmirəm, sizin xəlvətə ehtiyacınız var, siz elə gəldim, ayaqüstü görüşüm. Dedi, yox, xəlvət naməhrəm adamlardandır. Sən məhrəmsən. Deyir, heç vaxt görüşməmişdi biz. Sözümün qısası dedi ki, səhər gəl, deyir, gəldim səhər. Oturduq, bu danışmağa başladı. Gördüm, ilahi, bu mərifət çeşməsidir. Bu danışdıqca nələr danışır bu, nələr bilir bu. Bunun həm nəzəri elmi güclüdür, həm mənəvi elmlərə, sirlərdən agah adamdır. Deyir, heyran qalmışam bunun elminə. Özümdən aslı olmayaraq, deyir, dedim ki, Həsən Əli İsfahani deyir, deyir, dedim ki, Seyid Cəfər Qəzviniyə. Dedim ki, siz böyük alimsiz, bu elmdən, siz bir böyük elmi mərkəzlərdə olsanız yaxşıdır, gəlib bu əyalətdə yaşayırsınız. O mənada yox ki, əskiliydi, o mənada ki, bəhrələnən azdır sizdən, faydalanan azdır. Siz bu, niyə belə bu əyalətdə yaşayırsınız bəs? Gedin, bir, elə bir yerdə ki, faydalananlar çox olsun. Deyir ki, bəli, mən Nəcəfdə oxudum 30 il. 30 il oxudum və müştəhidli iştihad məqamına çatdım. Deyirdim, qayıdım Qəzvin şəhərinə. Qəzvin də böyük şəhərdir. Deyir, elə fikrim dedi ki, qayıdım ora, ürəyimdən keçdi ki, amma ora getsəm bir nömrəli alim mən olacam da orada. Bir də dedi, səmimi dostum var idi. Çox da belə alim filan deyildi. Amma səmimi də aramız açıq idi. Deyir, elə bir hiss elədi. Mənə dedi ki, çox da elmi və güvənməyi. Qəzvində hamballar var, onlardan nə fərqim var? Dedim, hamballı mənlə niyə müqayisə edirsən? Deyir, o da çiynində onun bunun yükünü aparır, heç bilmir orada nə var. Sən də beynini və doldurmuşsan, yük daşır. Elm sənin üçün yükdür, yükdən başqa bir şey deyil. Deyir, bu sözü deyəndə bildim ki, Allah mənə çatdırdı. Dedi, yox, mən şan şöhrətdən qasacam. Mən gedəcəm, elə bir əyalətdə yaşayacam, elə bir yerdə yaşayacam ki, şan şöhrət məni hicaba çevirməsin. Elmim mənim mövqeyə çatmağıma vasitə olmasın, vəsil olmasın. İndi neçə bir adam var ki, adam var ki, 2 il, 3 il oxuyur, deyir ki, mənə hər cür şərait yaradılsın ki, mən nəsə din təbliğ eləyim. Çox adamlar görsən ki, belədir. Amma o böyüklükdə alim gedir bir əyalətdə yaşayır, deyir, elə bir yerə çatmış ki, valla mən bəzi kəramətlər var, Allahın da olsun, çəkinirəm danışmağa. Çünki insanlar bəzən başa düşmür, real hesab eləmir. Amma bunun haqqında bircə bunu deyim ki, deyirlər ki, o aləmdən ruzisi gələrdi, necə Həzrəti Məryəmə ruzi gəlirdi. Elə bir hala gəlib çatmışdı ki, ibadət elədiyi yerdə başqa aləmdən ruzi gətirərdilər. Yediyi nemətlər buranın deyildi. Başqa aləmdən verilərdi ona.